suda boğulanı xilas etmək üçün nə etmək lazımdır? Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Təbii ki, hər birimiz bir gün əlacsız qalmağımızı istəmirik. Ancaq bunu istəməsək də bir gün belə bir vəziyyətlə qarşılaşa bilərik. Belə çətin vəziyyətlərdən biri də suda boğulan insana yardım etməkdir. Bir insanın suda boğulmasına göstərən əlamətlər bunlardır. Başlarını arxaya verərək tez-tez suyun içinə girib çıxırlar. Ağızları açıq olduğundan suyun içinə girərək bolluca su udurlar. Gözləri sabit qalaraq bir nöqtəyə baxırlar. Qolları yana doğru açıq qalaraq bədənləri yuxarı olduğundan ayaqları hərəkət etmir. Bəs boğulmaqda olan bir insanı sahilə qədər necə dartmalısınız? Boğulmaqda olan bir kəsə hər zaman arxadan yaxınlaşın. Bu cür çırpınan boğulan kəs sizi suyun dibinə çəkə bilməz. Əgər tamamı ilə suyun içindədirsə, siz də suyun dibinə yaxınlaşın. Daha sonra qoltuq altı, qol və ya saslarından dartaraq çəkin və suyun üzərinə çıxarın. Boğulmaqda olan insanı ən qısa müddət ərzində sahilə çıxarmağınızı unutmayın. Əgər siz yaxşı üzməyi bilirsinizsə, boğulmaqda olan bir insana mütləq kömək edin.